Donald Trump seçkilərdən öncə də bunu deyirdi. Və məhz bu siyasətinə görə də Amerika xalqı Donald Trumpa səs verir və Donald Trumpı ölkənin prezidenti seçdi. Yəni bu yalnız Donald Trumpın istəyi deyil. Ukraynanı sülhə məcbur etmək, müharibəni dayandırmaq, hazırki cəbhədəki reallıqları qəbul etmək. Yəni bu təkcə Trumpın özünün ağıl məhsulu deyil. Bu eyni zamanda Amerikanın 50%-dən çox əhalisinin istəyidir. Amerikanın vətəndaşlarının tələbidir. Çünki əks halda onlar Donald Trumpı prezident seçməzdilər. Demək ki, hazırda Donald Trumpın atdığı addımlar Amerika xalqının iradəsidir, Amerika xalqının istəyidir. Onlar da təbii olaraq istəmirlər öz vergilərini Ukraynaya göndərsinlər, Avropaya göndərsinlər, nə bilim, digər dünyanın ucqar bölgələrinə yönləndirsinlər. Onlar da artıq bundan beziblər və bu müharibənin bitməsini tələb edirlər. Amerikanın artıq heç bir ölkəyə dəstək verməsini istəmirlər. Və bu da təbiidir, Amerika vətəndaşlarının istəyidir. Yəni, belə deyək, biz özümüzü hətta onların yerinə qoysaq, bir Azərbaycan vətəndaşı olaraq bəyəm razı olardınız ki, məsələn, Azərbaycan vətəndaşları olaraq hazırda minimum əmək haqqı 400 manatdır. Siz bəyəm özünüz razı olardınızmı ki, sizin minimum əmək haqqınız 400 manat yox, 200 manat olsun və həmən o 200 manatı da biz göndərək Ukraynaya və yaxud da ki, Avropaya və yaxud da ki, hər hansı bir başqa bir ölkəyə. Siz özünüz bir Azərbaycan vətəndaşı olaraq razı olardınızmı buna? Və yaxud da ki, pensiya. Razı olardınızmı ki, siz pensiyanızdan, məsələn, 300 manat, 400 manat pensiya alırsınız. Onun yarısını göndərək Ukraynaya. Kim razı olar? Heç kim razı olmaz. Və eyni cürdə Amerika vətəndaşı da istəmir. Artıq deyir ki, biz bezmişik, nə qədər olar? Hər dəfə milyardlarla ölkənin büdcəsindən pul Ukraynaya gedir və digər ölkələrə gedir. Və biz buna son qoymalıyıq və bu baxımdan da Donald Trumpı prezident seçiblər və Donald Trumpdan da artıq bunu tələb edirlər. Tələb edirlər ki, sən artıq bundan sonra bizim vergilərimizlə formalaşan Amerika büdcəsini hər hansı bir üçüncü ölkələrə havayı olaraq verməyəcəksən. Verməyəcəksən və Donald Trump da Amerika xalqının bu siyasi tələbini həyata keçirir.